Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Buraxılışımıza region xəbərləri ilə davam edirik. Studiyada Röyə Bənəniyarlıda əvvəlcə anonslara nəzər salaq. Ermənistan Silahlı Qüvvələrinin bölmələri Kəlbəcərin Dəmirçidam yaşayış məntəqəsi istiqamətində mühəndis işləri görən traktoru atəşə tutdu. Laçında növbəti köçə hazırlıqlar, daha neçə ailə doğma yurduna qovuşacaq. Ətraflı birbaşa bağlantımızda. Sumqayıtda etilen polietilen zavodunun yanacaq kənində yanğın baş verdi. Ölkəmizdə payızlıq əkin sahələrinin 13,2%-ində biçin başa çatıb. Hal-hazırda məhsuldarlığımız 32 sentnerdir. Lerikdə kənd evlərinə üz tutan turistlərin sayı ilbəil artır. Rus çarının evini bəziyən dünyaca məşhur kürdəmir şərabından reportajımız olacaq. Zavod dəmir yol xəttinin kənarında yerləşir və bu dəmir yol xətti vasitəsilə tonlarca kürdəmir şərabı dünyanın bir çox ölkələrinə ixrac olunur. Ağstafada Qarayazı Dövlət Təbiət Qorğunun ərazisində Kür çayına 5500 ədəd çəki balığı körpəsi buraxıldı. Və təfərrüatı ilə bugün saat 17:40-da Ermənistan Silahlı Qüvvələrinin bölmələri Vedi rayonunun Arazdəyən yaşayış məntəqəsində yerləşən mövqelərindən Azərbaycan ordusunun Naxçıvan Muxtar Respublikasının Sədərək rayonunun Heydarabad yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərini minatanlarda daxil olmaqla iri çaplı silahlardan atəşə tutub. Müdafiə Nazirliyinin yaydığı məlumatda bildirilir ki, ordumuzun bölmələri tərəfindən cavab tədbirləri görülür. Əməliyyat şəraiti bölmələrimizin nəzarəti altındadır. Bölgədə vəziyyətin gərginləşməsinə görə bütün məsuliyyət Ermənistanın hərbi siyasi rəhbərliyinin üzərinə düşür. Bugün səhər saatlarında 11:10-da Kəlbəcər rayonunun Dəmirçidam yaşayış məntəqəsi istiqamətində mühəndis işləri görən traktor Ermənistan Silahlı Qüvvələrinin bölmələri tərəfindən atəşə tutulub. Atəş nəticəsində xəsarət alan olmayıb. Azərbaycan ordusunun bölmələri tərəfindən görülən cavab tədbirləri nəticəsində qarşı tərəfin atəş nöqtələri susdurulub. İşğaldan azad olunan Laçına isə yenidən qurma və bərpa işləri sürətlə davam edir. Laçın növbəti köçü qarşılamağa hazırlaşır. Hazırda əməkdaşımız Röyə Qarabağlı Laçındadır və bizə bu barədə ətraflı məlumat verəcək. Buyur Röyə, səni eşidirik. Bu dəfə neçə ailə öz doğma yurtlarına qayıdacaq? Salam, hər vaxtınız xeyir olsun. Dağların qoynunda yerləşən Laçın öz sakinlərini qarşılamağa hazırlaşır. Demək olar, şəhərin bütün istiqamətlərində təmir, bərpa, yenidən qurma işləri görülür ki, elə hazırda da biz Xosrov bəy Sultanov və Zəngəzur küçələrinin kəsişməsindəyik. Təbii ki, bu küçələrin adları da simvolik rəmzi məna daşıyır, tarixliyi özündə əks etdirir və Laçının öz soy kökünü özündə ehtiva edir. Qeyd edək ki, elə bu gözəllik də dağların qoynunda yerləşməsi Laçını xüsusi gözəllik verir. Bax, evlərdən də elə görürsünüz ki, relyefin çətinliyinə baxmayaraq, qısa müddət ərzində çox böyük işlər görülüb. Evlər demək olar ki, sakinlər üçün tam hazır vəziyyətə gətirilib. Qeyd etdiyimiz kimi, ilk köç Laçına artıq reallaşmışdı. 20 ailə Laçına köçüb və burada yaşayış mövcuddur. Sabah isə daha ikinci köç karvanı öz dədə baba yurduna qayıdacaq ki, burada da 22 ailə köçəcək. Təxminən 70 sakinə yaxın şəxs yenidən Laçınına qayıdacaq. Təbii ki, o Laçının həsrətli günlərini, dərdini, qəmini geridə qoyub belə gözəl yaradılan infrastrukturda yaşayacaqlar və bununla yanaşı onu da qeyd edim ki, burada onların asudə vaxtlarının səmərəli təşkili üçün keçmişdə onlar Laçının kinoteatrı var idi ki, hansı ki o kinoteatr yararsız vəziyyətə düşmüşdü və orada təmir bərpa işləri görülür. Qısa müddət ərzində həmin təmir bərpa işləri də yekunlaşdıqdan sonra 250 tamaşaçı həmin kinoteatrda eyni anda film izləyə biləcəklər. Eyni zamanda qeyd edim ki, Laçının 2 nömrəli məktəbi də məktəbində də təmir bərpa işləri tam yekunlaşmaq üzrədir. Demək olar ki, gələn tədris ilində artıq Laçının az yaşlılarının məktəblilərinə dərs veriləcək həmin məktəbdə və bununla yanaşı həm də Laçın sakinlərinin işlə təminatı məsələləri də diqqətdə saxlanılmaqdadır ki, böyük bir ərazidə
agroparkda artık işler devam ettirilir ve kifayet kadar süratli bu işler devam ettirilir ki bugün biz orada çekilişte olmuşuq. Daha etraflı məlumatı tabii ki akşam 20.00 efrimizde tamaşaçılarımızla bölüşmeye çalışacağız. Yine de qeyd edim ki sabah Laçın ikinci köçün ikinci dede baba sakinlerinin geri qayıdışını karşılayacak. Bunu da anbağın lenti almağa tamaşaçılarımızla bölüşmeye çalışacağız. Hələlik bizden bu kadar deyirik. Buyurun, söz sizdədir. Teşekkür ederim etraflı məlumata göre. Diğer mevzularımızla devam edirik. Sumqayıtda etilen polietilen zavodunda yangın baş verib. Səhər saatlerinde baş veren yangınla mübarizə tədbirleri hazırda da devam etdirilir. Yangın hadisəsi zavodun 4 saylı qaz məhsullarının qəbulu və bıraxılması sayəsində baş verib. Yangın kürə tipli neft çənlərindən birinin aşması ilə başlayıb. Mürəkkəb yangın növü olduğundan yangının söndürülməsi çətinlik yaradıb. Səhər saatlarında başlanan yangın ilkin ehtimala görə Fövqəladə Hallar Nazirliyinin yangında mühafizə briqadası vaxtında yetişir və yangını söndürməyə çalışırlar. Obyekt mühüm əhəmiyyət kəsb etdiyinə görə obyektdə avtomat olaraq 3 saylı çağırış elan edilmişdir. Yanan kürə tipli neft çənidir. Həcmi 600 litrdir. Mütəxəssislər tərəfindən neftin çəkilməsi prosesi gedir. Bizim tərəfimizdən deməli bütün istiqamətlərdən lazımi qədər monitor lülələr verilib. Yanan çənin soyudulması, o cümlədən qonşu çənlərin soyudulması həyata keçirilir. Hazırda yanğının yayılmasının qarşısının alınması və məhdudlaşdırılması istiqamətində zəruri və təxirə salınmaz tədbirlər davam etdirilir. Qeysər İman, Günay Bünyadzadə, ASTV Xəbər. Yangından söz düşmüşkən, qeyd edək ki, indi əsas məsələlərdən biri taxıl sahələrini yangından qorumaqdır. Hazırda taxıl biçini davam edir. 42 rayon üzrə 130.960 hektar sahədə yaxud payızlıq əkin sahələrinin 13,2%-ində biçin artıq başa çatıb. Bugünə də 370.541 ton arpa, 24.237 ton buğda yığılıb. Bu il ölkə üzrə 1.058.399 hektar taxıl sahəsi biçiləcək ki, bunun da 23.650 hektarı görən boydadır. Reportaj izləyək. Göranboy rayonunun Aran hissəsində taxıl biçini iyunun əvvəlindən başlayıb. İlk mərhələdə arpa sahələri biçilir. Məhsulun vaxtında və itkisiz yığılması üçün sahələrə 74 kombayn və yük maşınları çıxarılıb. Biçin prosesinə gördüyünüz kimi rayon ərazisində start verilibdir. 1810 hektarda arpa biçini işləri yekunlaşmışdır və hal-hazırda məhsuldarlığımız 32 sentnerdir. Agroparklarda məhsuldarlıq isə daha yüksəkdir. Rayon üzrə orta göstəriciləri ötür. Və aldığımız məlumata görə arpa sahəsindən 1 hektardan təxminən 45 sentnerdən artıq məhsul yığılır. Arpa biçini tam başa çatdıqdan sonra isə buğda biçinə start veriləcək. Buğdada isə məhsuldarlıq hər hektardan 55 sentner məhsulun üzərində proqnozlaşdırılır. Bozdağ massivində salınan aqroparkda bu il üçün 2500 hektarda ərzaqlıq və toxumluq taxıl əkilib ki, bunlardan da 631 hektara arpa, 1833 hektarı isə buğdadır. Biçin ərəfəsində yağan leysan və dolu zəmlərə mənfi təsir göstərsə də, məhsuldarlıq yenə yüksəkdir. Məhsuldarlıq yaxşıdır, gözlədiyimizə yaxındır. 40-45 sentner məhsul götürürük. Allah qoysa bir 2-3 günə qutarırıq, buğda biçinlə başlayacaq. Buğdanın 1200 hektarı ərzaqlıq buğda əkinidir. Biz dövlətlə müqavilə bağlamışıq, ərzaqlıq buğda əkmişik. Qalan hissəsi də toxumluq. Məhsuldarlığın yüksək olmasının əsas səbəbi isə sahələrinin vaxtında suvarılmasıdır. Göranboyda 23.650 hektar taxıl sahəsinin 22.850 hektarı suvarılır.
Rayonun Xan Qərbənd kənd sakini Cəmşid Hacıyev deyir ki, torpaqlarımız işğaldan azad ediləndən sonra onların suvarma suyu ilə bağlı çətinlikləri aradan qaldırılıb. Su qovuşandan gələn su ilə taxıl sahələri vaxtında suvarılır. Bu il 30 hektar sahədə məhsul əkmişəm. Yaxşı da məhsulumuz var. Bizim torpaqlarımız işğalda olanda mən bu yerlərin hamısını suvara bilmirdim. Çünki su çətinliyimiz olurdu. Yerin yarısını əkirdim, yarısı da qalırdı. Ancaq torpaqlarımız işğaldan azad olandan sonra indi biz sudan çətinlik çəkmirik. Vaxtında məhsulumuzu, torpağımızı suluyuruq. Aqrar rayonumuz olan Goranboyda işğaldan azad olmuş ərazilərimizdən Xan arxı vasitəsilə ötürülən su təxminən 15 yaşayış məntəqəsində 7000 hektardan artıq əkin sahəsində melioratif tədbirlərin vaxtında aparılmasına imkan vermişdir ki, hazırda da həmin sahələrdə əkib becərilən dənli bitkilərin biçim prosesi uğurla həyata keçirilməkdədir. Yaxın günlərdə rayonda arpa biçini başa çatacaq. Sonra isə 8400 hektar buğda sahəsinin məhsulunun yığımına başlanılacaq. Xaliq Qurbanlı, Fuad Quliyev, Elnur Orucov, ASTV Xəbər. Ağsafada Qarayazı Dövlət Təbiət Qoruğunun ərazisində Kürç ayına 5500 ədəd çəki balığı körpəsi buraxılıb. Su bioresurslarının artırılması və bərpası məqsədi daşıyan aksiya Heydər Əliyev ili çərçivəsində təşkil olunub. Bu təşəbbüsün faydalı olduğu, son vaxtlarda müxtəlif bölgələrdə körpə balıqların su hövzələrinə buraxıldığı bildirilib. Su hövzəsi hövzələrinə dək balıq növlərinin təbii populyasiyasının insan fəaliyyətinin mənfi təsirindən qorunmasının vacibliyi də qeyd edilib. Vətəndaşlara müraciət edilərək balıq ehtiyatlarının qorunması qadağan olunan vaxtlarda və qadağan olunan üsullarla balıq ovunun qarşısının alınmasında yaxından iştirak etmələr istənilib. Onlardan sivil qaydalarla balıq ovlanmasının təbliğinə və təşviqinə dəstək vermələri də xahiş edilib. Ümumiyyətlə 2023-cü il ərzində iyun ayına dək 2 milyon 900 minə qədər balıq körpəsi müxtəlif ölkənin müxtəlif sözlərinə buraxıldı və onlardan o cümlədən 83 min ədədi işğaldan azalmış ərazilərə buraxılmışdır. Lerikdə investisiya imkanları mövzusunda forum keçirilib. Sahibkarlara biznes fəaliyyəti üçün dövlət dəstəyi mexanizmləri, regionun investisiya imkanları barədə məlumat verilib. Kobyanın idarə heyətinin sədri Orxan Məmmədov ölkəmizin davamlı və dayanıqlı iqtisadi inkişafında regionların rolunun vacib olduğunu vurğulayıb. Region rayonların sahibkarlığın inkişafı, yeni biznes subyektlərinin yaradılmasına agentlik tərəfindən göstərilən dəstək və həyata keçirilən layihələr barədə danışıb. Qeyd edib ki, sahibkarlıq fəaliyyətinə başlamaq və biznesini inkişaf etdirmək istəyənlər ölkənin 40-dan çox şəhər və rayonunu əhatə edən KOB dostu ofislərinə, KOB inkişaf mərkəzlərinə müraciət edə bilərlər. Forum çərçivəsində müxtəlif dövlət qurumlarının nümayəndələri Lerikdə investisiya imkanları, mövcud potensial və perspektivlər mövzusunda təqdimatlarla çıxış ediblər. Şəhid ailələrinin üzvlərinin və qazilərin bütün problemləri, o cümlədən onların sağlamlığı dövlətin nəzarətindədir. Dövlət Gömrük Komitəsi, Tibbi Xidmət İdarəsi və təbibin dəstəyi ilə Yevlaqda bu kateqoriyadan olan vətəndaşlar üçün tibbi sosial aksiya keçirilir. Aksiya 2 gün davam edəcək. Kardiyolog, oftalmolog, lor, travmatolog, cərrah, terapevt, uroloq, pediatr, nevroloq. Mərkəzi Gömrük Hospitalının tibbin müxtəlif sahələri üzrə 25 nəfərlik həkim heyəti Yevlaxa ezam olunub. Onlar şəhid ailələrinin üzvlərinə və qazilərə ödənişsiz tibbi xidmət göstərirlər. Əllərindən gələn tibbi xidməti göstərirlər. Hələ ki, ikisindən keçmişəm, ikisindən də keçəcəm. Nə deyə bilər, mən bunlara minnətdar. Mən bunu Bura gezsək, birinci biz qəbul ol. Hər yerdə. Sağ olsun hökumətimizi də, həkimlərimizi də, bizə qiymət verənləri də sağ olsun ki, yəni bu şəhid ailələrini hörmətli saxlayırlar. Müayinələrin aparılması üçün ən müasir tibbi avadanlıqla təchiz olunan mobil hospital qurulub. Müayinə zamanı laborator analizlərdə pulsuz aparılır. Müalicəyə ehtiyacı olan pasiyentlər dərmanla da təmin olunurlar. Çoxluq xəstələrimiz var, müraciətlər çoxdur.
aktiv şəkildə bütün xəstələr çeşidlənir və müayinə otaqlarına istiqamətləndirilir. Hesab edirəm ki, həm bugün, həm də sabah çox sayılı xəstələrimizi müayinə edə biləcəyik. Tibbi aksiyanın keçirilməsində əsas məqsədi şəhid ailələrinin üzvlərinin və qaziləri yerlərdə peşəkar tibbi heyətlə görüşdürməkdir. Bununla da onların müayinə və müalicə üçün paytaxt və digər şəhərlərə getmələrinə ehtiyac qalmır. Bu Gömrük Komitəsinin tibb xidmət dairəsi üçün bir dəfəlik aksiya deyil. Artıq bu uzun ənəyə əsaslanaraq bu tədbirləri biz davam edirik. Cəbrayıl rayonunun Cocuq Mərcanlı kəndində, Astara rayonunda, Ağlı kəndində və digər rayonlarda, kəndlərdə biz onu davam edirik. Yevlax şəhərində keçirilən tibbi aksiya sabah da davam etdiriləcək. Elnur Tofiq, Elmin İsfəndiyarov, ASTV Xəbər. Qazaxda milli dövlətçiliyimizin xilaskarı mövzusunda tədbir keçirilib. 15 iyun milli qurtuluş gününə həsr edilən tədbirdə ümumili lider Heydər Əliyevin misilsiz xidmətlərindən, şərəfli və mənalı ömür yolundan ətraflı bəhs olunub. Bildirilib ki, ölkəmizdə hərc-mərclik hökm sürən dövlət müstəqilliyimiz üçün ciddi təhlükənin yarandığı 1990-cı illərin əvvəllərində Ulu Öndər xalqın təkidli tələbi ilə hakimiyyətə qayıdıb xilaskarlıq missiyasını yerinə yetirdi. Azərbaycanı anarxiyadan xilas edərək böyük uğurlara imza atdı. Qeyd olunub ki, Azərbaycan xalqı Ulu Öndərin dövlətçiliyimizin möhkəmləndirilməsi və inkişafı üçün gördüyü işləri yüksək qiymətləndirir. Dünyaca məşhur olan Kürdəmir şərabının tarixindən uzun illər Rus çarının və Sovet rəhbərlərinin süfrəsinə necə gedib çıxmağından danışacağıq. O dövrdə Kürdəmir şərabına şöhrət qazandıran hansı səbəbidir? Bu şərabın istehsalı sonralar niyə dayandı? Reportaj izləyək. Otaqda da 20 stol var. Stolun üstündə də bir şüşə Azərbaycan şərabı, 0.75. Hansı şərabdır? Kürdəmir. Məşhur Kürdəmir şərabının istehsal tarixi Kürdəmir dəmir yolu stansiyası ilə bağlıdır. Belə ki, ruslar üçün hər zaman yaxşı şərab axtarışında olan nümayəndə heyəti məhz bu stansiyada axtardıqları üzümü tapıblar. Bununla bağlı iki versiya var. Birincisi odur ki, çar bu məqsədlə şərab maqnatı Nikolay Şutsovu öz nümayəndəsi kimi Qafqaza göndərib. Onlar gəliblər Qafqaza və bu artıq şərabçılıq tarixinə aid ədəbiyyatlarda da var və həmin məşhur Şirvanşahı üzümünü də Dubinindən Dolqonov tapıblar. Dubinin öz dostu ilə gedəndən sonra artıq Kürdəmir şərabçılığının inkişaf tarixi haqqında Kürdəmir şərabçılığının texnologiyası adlı bir texnologiyanı işləyib dünya şərabçılığına təqdim ediblər. Beləcə Kürdəmirin şərabçılıq tarixi başlayır. 19-cu əsrin sonlarında dəmir yolu xəttinin kənarında Kürdəmir şərab zavodu tikilir. Tikinti işlərini almanlar aparır. Bu zavodda məşhur Kürdəmir kaqoru və qırmızı şərab istehsal edilir. Bura Kürdəmir şərab zavodunun ilk qəbul məntəqəsi olub və bu çənlərdə sıxılan xam maldan əldə olunan şirələr daha sonra istehsal müəssisəsinə ötürülüb. Kürdəmir şərab zavodunda yalnız Kürdəmirdə yetişdirilən üzümdən şərab hazırlanır. Xüsusilə Şirvanşahı üzümündən istifadə edilib. İndi bu gördüyümüz tikinti həmin zavodun ilk tikilən spirt sexidir və 100 ildən çox tarixi var. 1890-cı illərdən sonra 90-cı illərin əvvəllərində tikilib və bu həmin dövrdən sonra nə qədər ki zavod fəaliyyətdə olub, bu spirt sexi kimi fəaliyyətdə olub. Daha bir məlumata görə Çar 2. Nikolay Tiflisə gedərkən Kürdəmir stansiyasından keçib və bu şərab zavodu ilə tanış olub. Beləliklə, Kürdəmir şərabı şöhrət tapıb. Zavoddan Sovet hakimiyyəti illərində də istifadə edilib. İstehsal həcmi artırılıb. Kürdəmir şərab zavodunun logistika baxımından da əhəmiyyəti çoxdur. Çünki həmin zavod dəmir yol xəttinin kənarında yerləşir və bu dəmir yol xətti vasitəsilə tonlarca Kürdəmir şərabı dünyanın bir çox ölkələrinə ixrac olunub. Sovet hakimiyyəti dağılandan sonra Kürdəmir şərabının tənəzzül dövrü başlayır. Üzüm bağları ləğv olur. Zavod isə baxımsız qalır. Qeyd edək ki, həmin illərdə Kürdəmirdə 1500-1700 hektara yaxın üzüm bağı mövcud idisə, indi cəmi 67 hektar üzüm bağı var. Elnur Ələkbərov, Fərid Fəyazoğlu, Kamil Eldaroğlu, ASTV Xəbər. Hava proqnozu ilə tanış olaq. Sabah bölgələrdə hava yağıntılı keçəcək. Sinoptiklər xəbər verir ki, bəzi rayonlarda əsasən gündüz saatlarında arabir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə leysan xarakterli intensiv olacağı, şimşək çaxacağı, dolu düşəcəyi ehtimalı var. Şərq küləyi əsəcək, bəzi yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 18-23, gündüz 31-36 dərəcə isti. Dağlıq ərazilərdə gecə 9-14, gündüz isə 15-20 dərəcə isti olacaq.
Son olarak qaynar xəttimizi də diqqətinizə çatdıraq. 051-511-1956 nömrəsinə zəng edib, qarşılaşdığınız hadisələr, mövzular, təklif və iradlarınız barədə məlumat verə bilərsiniz. Eyni zamanda WhatsApp və Telegram hesabımız vasitəsilə də bizimlə əlaqə yaratmaq mümkündür. Belə hörmətli tamaşaçılar, region xəbərlərinə çatdıracağımız məlumatlar bu qədər. Salamat qalın.